Bugün Laçın dəhlizində heç bir gömrük postu yoxdur. Bunu Prezident İlham Əliyev Brüsseldə NATO baş katibi Jens Stoltenberg ilə keçirdiyi görüşdən sonra mətbuata açıqlamasında deyib. Zəngəzur dəhlizində də heç bir gömrük post olmamalıdır. Əgər Ermənistan kargolara, insanlara nəzarət etmək istəsə, eynilə biz də Laçın dəhlizində gömrük postunun açılmasını təmin edəcəyik. Qərar Ermənistan tərəfindən verilməlidir. Hər iki variantı açıq, ya hər iki tərəfdə gömrük post olmalıdır, ya da heç olmamalıdır, dövlət başçısı qeyd edib.